Salam hörmətli izləyicilər, mən Sevdə Orucu, perinatal psixologam və bugün sonsuzluq haqqında danışacağım. Zamanı gələndə hər bir insan ata-ana, valideyn olmaq istəyir. Çünki uşaqlar bizim həyatımıza sevinç qatır. Uşaqlar ailənin təməlidir. Uşaqsız ailəni təsəvvür etmək olmur. Lakin bu xoşbəxtlik hər bir insana qismət olmur. Statistikaya görə təxminən 10-15% insanlar evlad sahibi ola bilmirlər. Sonsuzluq nədir? Bir il və ya artıq müddətdə daimi cinsi əlaqə varsa ailədə və heç bir qorunmadan istifadə olunmarsa və yenə də hamiləlik baş vermirsə, buna artıq sonsuzluq deyilir. Sonsuzluq baş verən zaman nə etmək lazımdır? Vaxt itirmədən vaxtında həkimə müraciət etmək lazımdır. Qadın həkim ginekoloqa, kişi isə həkim androloqa müraciət etməlidir. Həkim lazım olan tibbi müayinələri edir, hər tərəfli analizlər edir və sonda diaqnoz qoyur. Qadında və ya kişidə və ya hər ikisində hansısa bir fizioloji problem varsa, bu zaman tibbi müalicə təyin olunur. Qadında və ya kişidə heç bir fizioloji problem yoxdursa, həkim səbəbi müəyyən olunmayan sonsuzluq diaqnozu qoyur. Başqa cürə buna idiopatik sonsuzluq da deyilir. İdiopatik sonsuzluq diaqnozu qoyulan zaman 80-90% əminliklə demək olar ki, problem psixolojidir. Psixoloji sonsuzluğun problemləri müxtəlif ola bilər. Bu qadınlarda və ya kişilərdə və ya hər ikisində valideyn olmağa hazır olmamaqları, məsuliyyət qorxusu, maddiyyətlə bağlı olan qorxular, qadınlarımızın düzgün olmayan mənbələrdən məlumat almaqları, bu hamiləliklə, doğuşla bağlı olan qorxular, dünya xəstə uşaq gəlməsi qorxusu, qadının xarici görünüşün dəyişməsi ilə bağlı qorxular, çalışan qadınlarda işini itirmək qorxusu və s. Eyni zamanda son dərəcədə güclü uşaq istəyi, hamiləlik arzusu da orqanizmada patoloji gərginliyin yaranmasına səbəb olur. Reproduktiv orqanların funksiyasına mane olur. Qadın daimi ovulyasiya günlərini sayır, hamiləlik testləri edir və hamiləliyə artıq bir vəzifə kimi baxır. Reproduktiv orqanlar həyatı vacib olmadıqlarına görə, məsələn, ürək kimi, böyrək kimi və ya ciyər kimi orqanizma onların funksiyasını dayandırır, demək olar ki, bloka salır. Sonsuzluq ailə üçün çox çətin bir imtihandır. Hər kisi üçün, həm kişi üçün, həm qadın üçün böyük bir psixoloji travmadır. Demək olar ki, sonsuz ailələrin çoxusu, təxminən 70%-ı sonda boşanmaya gəlib çıxır. Uzun illər gərginlik yaşayan, narahatçılıq hissi yaşayan insanlar, daimi günahkarlıq hissi keçirən insanların sinir sistemi pozulur, hormonal fon dəyişir və sonunda orqanizmada müxtəlif xəstəliklər yaranır. Sonsuzluq yaşayan cütlüklərə həkimlər son zamanlar köməkçi üsullardan istifadə etməyi tövsiyə edir. Məsələn, süni mayalanmadan. Yaxşı olardı ki, süni mayalanma protokoluna girmədən öncə mütəxəssisə müraciət edəsiniz. Çünki psixoloji problemlərin səbəblərini müəyyən etmək lazımdır ki, onları aradan qaldırıb yaxşı, müsbət nəticə əldə edə biləsiniz. Sizi izlədiyiniz üçün təşəkkür edirəm. Diqqətinizə görə çox sağ olun.